Ukraynanın şərqində Donetsk və Luganskda yaşayan insanların Rusiyaya təxliyəsi başlanıb. Bu barədə danışan Qondarma Donetsk Xalq Respublikasının separatçı rəhbəri Denis Puşilin toqquşmaların şiddətlənməsi səbəbindən analoji addımın atıldığını bildirib. Ukraynanın şərqində separatçıların nəzarətində olan Donetskdə toqquşmaların şiddətlənməsi ilə əlaqədar təxliyə qərarı verilib. Qadın, uşaq və qocaların Rusiyanın cənub şərqinə müvəqqəti təxliyəsinə başlanılıb, yayılan məlumatda deyilib. Puşilin deyib ki, təxliyə qərarı Ukrayna ordusunun hücumu ehtimalına görə verilib. Eyni zamanda separatçıların nəzarətində olan Luganskda təhsil ocaqları fəaliyyətini dayandırıb.